Siyəzəndə vətəndaşlar işə qəbul olmaq və pensiyaya çıxarılmaq adı ilə dələduzluğun qurbanı olub. Onlar Siyəzən rayon mərkəzi xəstəxanasının keyfiyyətə nəzarət şöbəsinin müdiri və Siyəzən rayon poliklinikasının keçmiş direktor əvəzi olan Əlibəyeva Elnaz Qabil qızı tərəfindən aldatıldıqlarını iddia edir. Sevin Taymaza müraciət edən rayon sakini Məmmədov Mehralı Canlaroğlu bildirib ki, o 2021-ci ildə oğlunu Siyəzən rayon mərkəzi xəstəxanasına sürücü işinə düzəltmək üçün Elnaz Əlibəyevaya müraciət edib və Elnaz Əlibəyeva vətəndaş Mehralı Məmmədovdan bu işi üçün 8500 manat vəsait alıb. Mən Məmmədov Mehralı Canlaroğlu, Siyəzən rayonunun sakini. 2021-in dekabrında mən Elnaz Əlbəyeva baydan pul götürüb, borc eləyib, malımı, qızılımı satıb, oğlumu şofer baynisya sürücülük götürmək üçün pul aldı ki, oğlumu işə salacağam. Günün bugünkü gününə kimi nə oğlumu işə salıb, nə pulumu qaytarıblar. Mehralı Məmmədov Elnaz Əlibəyeva oğlunun sürücülük vəsiqəsinin olmadığını bildirib. Sürücülük hüququnun olmamasının onun mərkəzdə sürücü işinə düzəlməsində hər hansı bir problemə səbəb olacağını soruşanda isə Elnaz Əlibəyeva ona sürücülük vəsiqəsinin də verdiyi 8500 manat vəsaitin içərisində həll olunacağını bildirib. Fakt, mənim oğlumun pravası yoxdur. Dedi ki, prava da onun içində alınacaq. Hə, sürücülük vəsiqəsi onun üçün. Hə, sürücülük vəsiqəsi də onun içində alınacaq, 8500 gətir ver, sənin oğlu işə götürəcəm. Onlar özləri deyəcəklər, özləri sənə oxutduracaq, onun pravasını özləri verəcək. Elnaz Əlibəyevanın toruna salıb pulunu mənimsədiyi digər bir rayon sakini isə Mustafayeva Fərqanə Mirzəcan qızıdır. Pensiya təyinatı dayandırılan həmin vətəndaşın pensiyasının bərpa olunması üçün keçmiş direktor əvəzi Mustafayevlər ailəsindən tələb etdiyi 2000 manatın 1200 manatını ala bilib. Hə, getdim forma 88 vurdum, cavab alınmadı da, düz olmadı. Bir də oturmuşam evimin içində, xəbər gəldi mənə üçün ki, tez sroçunu gəl, sənin pensiyon düzəlir, gəl bir belə pul ver mənə, mən sənə köməklik eləyim. 2000 istədi, 1200 verdim, razılaşdı mənimlə. Dedim, düzəlt mənim uşağımın sənədlərini, qalanını da verəcəm. İndi onu ilə belə 4 ildir, mən pulumu ondan ala bilmirəm. Pensiyaya çıxa bilmədiyim üçün, mənim arxam olmadığı üçün mənə də deyilib ki, pulla düzəlir. Əgər pulla düzəlirsə, elə belə mən xəstə olmuram, amma pulla mən xəstə oluram. Mən də indi pulumu vermişəm, amma indi pulumu ala bilmirəm. Mən də istəyirəm ki, mənə birinci növbədə kömək olsun, mən pulumu alım. İkinci növbədə də mən kömək istəyirəm ki, mən fakt xəstəyəm. Mənim pensiyam düzəlsin. Çox xahiş eləyirəm. İşində yol verdiyi nöqsanlara görə həmin müddətdə məhkəmə qərarı ilə işdən Əmək Məcəlləsinin 70-ci maddəsinin Ç bəndinə əsasən azad edilən Elnaz Əlibəyeva daha sonra Xızı rayon mərkəzi xəstəxanasına şöbə müdiri və oftalmoloq kimi işə düzəlib. Daha sonra şöbə müdiri vəzifəsindən azad edilən Elnaz Əlibəyeva hazırda oftalmoloq kimi işinə davam edir. Xızı rayon mərkəzi xəstəxanasının publik hüquqi şəxsi Behtaş Nəbiyev Sevin Taymaza verdiyi açıqlamada Elnaz Əlibəyevanın həmin xəstəxanada həkim oftalmoloq kimi çalışdığını təsdiqləyib. Stat: Elnaz Əlibəyevanın Siyəzəndə müəyyən problemlərinin olduğunu bilirik, amma məhkəmə onun tibbi diplomunu əlindən almayıb. Bizim xəstəxanada da həkim çatışmazlığı mövcuddur. Hazırda onun bu tibb ocağında çalışmasında zənnimcə hər hansı bir problem yoxdur. Məsələ ilə əlaqədar olaraq adı çəkilən Elnaz Əlibəyeva ilə əlaqə saxladıq. O səsləndirilən iddiaların əsassız olduğunu bildirib və qeyd edib ki, adı çəkilən şikayətçilərin yalnız birini Məmmədov Mehralı Canlaroğlunu tanıyır və onunla yaxın qohumluq əlaqəsi var. O Mehralı Məmmədovdan borc aldığını və həmin pulu yaxın günlərdə geri qaytaracağını bildirib. Sən mənim 6000-imi ha vaxt verirsən? Aprelin 10'una 15'ine qədər mən sənə 2000 gəlmiş qatan pul verə biləcəm. Daha sonra pul verə bilməyəcəm. Niyə? O birisinin üstündən xətt çəkməliyəm, hə? Yox, oldu.